Bakı Şəhər Baş Polis İdarəsi qarşıdakı 19 oktyabr etiraz aksiyasının təşkilatçılarına xəbərdarlıq edib. Razılaşdırılmayan istənilən siyasi aksiyanın qarşısı qətiyyətlə alınacaq. Bunu paytaxt polisinin mətbuat katibi Elşad Hacıyev bildirib. Xatırladaq ki, Demokratik Qüvvələrin Milli Şurası hökumətin siyasətinə etiraz olaraq oktyabrın 19-unda etiraz aksiyası keçirəcəyini bəyan edib. Oktyabrın 13-ü Nida Vətəndaş Hərəkatının növbəti qurultayı keçirilib və idarə heyətinin üzvləri seçilib. Bu barədə Nida Vətəndaş Hərəkatı Facebook hesabında məlumat yayıb. Məlumata görə, qurultayda hərəkatın yeni idarə heyəti də formalaşıb. İdarə heyətinə 5 nəfər – Elgiz Qəhrəman, İlkin Rüstəmzadə, Turqut Qəmbər, Ülvi Həsənli və Bayram Məmmədov seçilib. Hərəkata rəhbərliyi idarə heyəti həyata keçirir. İdarə heyətinin üzvləri 1 illiyə seçilir. Cari ilin 11 oktyabr tarixində Azərbaycanın işğal olunmuş ərazilərində yaradılmış qondarma rejim tərəfindən təşkil olunan məlum tədbirdə Rusiya Federasiyasının Dövlət Dumasının MDB işləri, Avrasiya İnteqrasiyası və Soydaşlarla Əlaqələr üzrə Komitəsinin sədrinin birinci müavini Konstantin Zatullinin iştirakı ilə əlaqədar Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinə Azərbaycan tərəfinin narahatlığını ifadə edən rəsmi nota göndərilib. Bu barədə Azərbaycanın Rusiyadakı səfirliyindən məlumat verilib. Qarabağ icması çıxışlarında bir qədər sərt olmalıdır, yeri gələndə söyməyi də bilməlidir, mənasız bəyanatlar vermək lazım deyil. Onsuz Xarici İşlər Naziri Elmar Məmmədyarov mənasız bəyanatlar verməklə məşğuldur. Bunu deputat Aqil Abbas Qarabağ Azərbaycanındır və nida işarəsi mövzusunda keçirilən dinləmədə deyib. O qeyd edib ki, Qarabağ icmasına fond açmaq lazımdır. İcma olaraq Azərbaycandan kənara çıxmaq lazımdır, onsuz da burada oturub ağlayırıq da. İcmanın içində elə kollektiv var ki, hərəsi ağıllı cavablar verə biləcək şəxslərdir. Bir də mən xahiş edirəm ki, bu dırnaqarası söhbətini yığışdıraq. Bunun adını separatçı təşkilat kimi deyin. Ermənilər hər yerdə təşkilatlarını açırlar. Niyə Qarabağ icmasının nümayəndəliyi Parisdə olmasın? Gərək hamısını dövlət eləsin, bir fond açmaq olar ki, ora iyanə verilsin. O zaman bütün Qarabağlılar maaşının yarısını fonda verər, deyə Aqil Abbas bildirib. Əfqan muxtarlığının vəziyyətinin pisləşməsi ilə bağlı vəkili xəbər yayıb. Bu barədə Nemət Kərimli Facebook səhifəsində yazıb. Vəkil Əfqan muxtarlığının şəkər və qan təzyiqi xəstəliyindən əziyyət çəkdiyini bildirib. Sentyabr ayının əvvəllərində penitensiar xidmətin tibbi əməkdaşları onu müayinə etsələr də, nəticələri barədə nə mənə, nə də onun özünə məlumat verməyiblər. Yəqin ki, çox ciddidir. Bir neçə gündən sonra, oktyabrın 18-də dövlət müstəqilliyinin bərpası günü qeyd olunacaq. Bu bayram münasibətilə Əfqan muxtarının və digər siyasi məhbusların azad edilməsi onun ailəsinə, uşaqlarına bayram töhfəsi olardı. Bayram ərəfəsində bu məsələnin hakimiyyətin yadına salınması, ictimaiyyətin diqqətində saxlanılması yaxşı olardı, deyə Nemət Kərimli bildirib.